Selamünaleyküm. Aleyküm selam. Hoş geldiniz pazara. Kardeş necəsiz? Siz olsun. Sağ olun şükür Allah. Hardan geldiniz? Hansı istiqamətdən geldiniz? Qax rayonundan gəlmişik. Qax rayonundan gəlmişsiniz. Çox gözəl. Hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Deyirlər qaxlılar əli açıq, ürəyi açıq, qəlbi geniş olur. Düzdürmü qardaş? Bəli. Qonaq buyurmaq istəyən gələr, qaxları tanıyar yaxından. Tanıyanlar varsa da bilirlər necə qonaqpərvər olurlar, necə səmimi olurlar. Bəli, qaxlıları tanıyan varsa şərhlərə yazın. Və yaxud əgər izləyicilərimiz, qaxdan olan izləyicilərimiz varsa, yenə də şərhlərə yazın, görək, sayımızı bilək, görək. Neçə izləyicimiz bizi Qax rayonundan izləyir, Zaqataldan izləyir, Şəkidən izləyir. Bir şey mənə maraqlıdır. Misal üçün Şəki qonşu rayondur, ləhcələr fərqlidir, düzdür. Bəli. Zaqatalada misal üçün 30 kilometr olardı. Orada ləhcə tam fərqlidir. Hətta Qax rayonunun özündə belə kəndlərin ləhcələri fərqlidir. Bax bu nədən gəlir? İndi o bəzən indi şəhərə gəlmişik. Məsəl üçün bir iki nəfər yaxınlaşır maşın barəsində belə soruşur. Soruşurlar ki, qaxlısan. Yəni, qaxlısan deyə soruşmurlar. Yəni, danışığa görə edə bilirlər ki, şəkilliyi, şəkil ləhcəsinə biraz daha çox oxşatdılar qax ləhcəsini. Zaqatala ləhcəsi tam fərqlidir, biraz bizdən fərqlidir, şəkil ləhcəsindən fərqlidir. Məlum, bəlkə də o vaxtdan rayonlarda yaşayan millətlərə görədir. Bəlkə də Zaqatalada yaşayan ləzgilər, avarlar, zaxıllar, millətlər fərqlidir. Bəlkə də olan danışıqlar bizə biraz fərqli gəlir. Bizdə də var belə başqa millətlərdən vətəndaşlar. Ona nə bilim, oxşadılar. Şəkil ilə bizim ləhcəmizi daha çox bir-birinə oxşadılar. Bəs necə, qaxda BMW-lər varmı? Sürürlərmi rayon yerində? Qaxda bəli var BMW-lər. BMW əvəzkarları da var. BMW-lər də var. İndi BMW deyirlər, Rasul falan. Mən şəxsən özüm görmüşəm BMW ilə. Taksi vaxtlıq deyirlər, taksiyə də çıxırlar. Şəxsən mən özüm yəni, bacarsam, yəni, işlərim imkan versə, vaxtım olsa, yəni, ekonomi maşındır, öz maşınımla da çıxıb, taksi sürə bilərəm. Ya, bu maşında bir də digərlərinə fərqləndirən 1.8 mühərrik olmasıdır. Yəni, bu çox nadir hallarda belə bir şey olur. Yəni, bəli, düşmə maşındır, sözün əsr mənasında. Bəli, bu 1.8 motorla gəlir bu maşınlar. Bu adətən cəmaatın çox gördüyü motorlar var da 2, 2.5, 2.8. Təbii onlar ekonomik olmur da. Onlar ekonomik olmur. Mən qaxdan bura 400 kilometrdir. Yəni hava soyuq olmalı, qış ayıdır. Gecə çıxmışam yola. 30 manatlıq benzinlə, 30 litr benzinlə yəni rahat gəlib çatmışam, hal-hazırda benzin var. Yəni, birbaşa Sumqayıta gəlmişəm, hal-hazırda maşında yanacaq var. Çox yəni, güzel. Ekonom olaraq mənə çox sərf edir, amma məcbur qalmışam, təcili pul lazımdır, satmaq məcburiyyətində yəni maşına. Kondisioner sistemi var mı maşında? Kondisioner sistemi yoxdur, kondisioner sistemi yəni, əvvəldən aldığımda yoxdur. Heç vaxt olmayıb, Zavaskoy yox. Yox, Zavaskoy olmayıb, kondisioner sistemi olmayıb bunda. Amma pes sistemi falan hər şey işləyir, yəni hər bir şey maşında işləyir, işləməyən bir şey yoxdur. Tam cavabdəsiz də yəni maşın? Bəli, maşına tam cavabdəsiz. Sürətlər qutusu, yəni karofkası, motoru olsan? Karofkada heç bir problem yoxdur, yəni kim harada istəyir apara yoxlatıra bilərik, maşını göstərə bilərik. Bəli. Qiymətdə də qiymət bazara çıxarmışam 6500 manata, yəni razılaşmaq da olar, yəni üstündə nömrəndə yəni heç bir əlavə ödəniş olmadan ehtiyac yoxdur. Hədiyə verilir üzərində verilir. Nömrəni də yəni yəqin ki çəkilişdə görəcəksiniz. İstəyənlər əlaqə nömrəsi verərəm, əlaqə saxlayarıq. Ayrıca istəyən varsa deyirsiniz. Nömrəni bir dənə ayrıca istəyən olsa. Nömrəni də ayrıca istəyən olsa, hə, nömrədə də razılaşmaq olar. İstəyən olsa nömrəni də sata bilərəm. Aydındır. Bax maşına 6500 start qiymət deyirsiniz. Barter təklifi var mı? Olsun mu barter? Barter təklifi belə deyim, yenə deyirəm, mənə təcil pul lazım olduğu üçün maşını satmaq məcburiyyətindəyəm. Amma maşından asılı olaraq barter təklifi də qəbul edə bilərəm. Yenə də o maşını alsanız, yenə satacaqsınız. Hə, yəni o maşını da alsam satacaq. Pul lazımdır. Bəli, bəli, pul lazımdır. Anladığım qədər bəli, müştəri sizə pul lazımdır. Belə. Alıcılarımız üçün əlaqə nömrəsi qeyd edəyəriz, zəhmət olmasa. Əlaqə nömrəsi 051 205 5480. 051 205 5480. WhatsApp-ı var mı? WhatsApp nömrəsi 099 099 707 707 75 75 72 72. Hələ ki maşın yəqin ki Bakı-Sumqayıt ərazisində. Bəli, hələ ki buradadır, bu ərazidədir.
olmağına bu belki bu 1-2 gün ərzində qayıtdım rayona sata bilməsəm. Amma yəni istəyən olsa, yəni tam yəni əminliklə alacaq adam olsa da yenə də gətirib gələ bilərəm, problem yoxdur. Mən amma hiss edirəm ki, sanki bu maşın satılacaq. Çünki inşallah vəziyyətdən baxanda qiyməti münasibdir. Yəni, alan adama da yəni halallığı ilə verirəm. Mən gözünüz qalmaz yəni. Gözüm qalmır, amma super maşındır. Həm ekonomiya, həm rahatlığa, həm konfora, yol tutumu falan hər şey əladır. Qara zirəyağı qədim zamanlardan bəri insanlar tərəfindən bir çox xəstəliklərin müalicəsində istifadə olunur. Həmçinin bu yağ immuniteti gücləndirir, orqanizmin işini stabilləşdirir. Bu yağı həm böyüklər, həm də uşaqlar profilaktik məqsədlə il boyu istifadə edə bilərlər. Əlfət şirkəti 100% təmiz Efiopiya toxumlarından hazırlanmış birinci soyuq sıxım xalis qara zirə yağlarını sizə təqdim edir.